Valla müxalif partiyalarla mənim işim yoxdur. Mən heç partiya əlaqəsi ilə olmamışam, olmaq da fikrində deyiləm. Ona biləmdəki əhəmiyyəti yoxdur. Əssalam. Hansı siyasi partiyanın fəaliyyətini dəstəkləyirsiniz? Gəlinə paşa evəni. Tavuzurumu. Siyasi partiya deyil o? Necə? Paşa sadə. Hansı partiyanı sevirsiniz? Öz partiyanı deyil. Öz partiyanı. Hansı öz partiyanı? Gözəl. Bəttə ki, yapın. Bəli. Niyə? Çünki o bizim gələcəyimizdir. Biz irəli getsək, ancaq yapma irəli gedəcəyik. O partiyalar hamısı ondan geridə qalır. Bir addım geridədir. Əsas yapdı. Hansı teatrın? Siyasi partiya. Siyasi partiya. Mən siyasi yox, elə aşıq partiya ilə oturub duramam. Siyasi partiyam yoxdur. Elə mən girib çıxmam, bilmək, deyə bilmərim sənə qurban. Siyasətlə maraqlanmırsınız, ümumiyyət? Siyasətlə yox, maraqlanmırsınız. Bilin. Mən Yeni Azərbaycan Partiyasının üzvüyəm hal-hazırda. Elə onu da dəstəkləyirəm. Mənə bir şey nə lazım? Gördüyü işləri yaxından izləyirsiniz. Yeni Azərbaycan Partiyasının gördüyü işi 10 milyon insanı gözü qabağındadır da. Onu izləməsən də görə bilirik. Nəticəsindən razısınız? Əlbəttə razıyam ki. Bir 10 il arxa olan Azərbaycandan indiki Azərbaycana baxanda nəticə ortadadır. Göz qabağında olan mövcud bir şeydir. Real. Gördüyü işlərdən razısınız? Hələ şəhər. Hələ şəhər. Yox. Niyə? Mən başlı yaşım partiyanı. Bir vətəndaş kimi ölkə siyasətini izləyirsiniz. Necə? Ölkə siyasətini izləyirsiniz. Siyasətlə daha çox mən elmlə məşğul olurum. Amma təbiidir vətəndaş kimi siyasət məsələsini də yəni izləyirəm də vətəndaş kimi. Yəqin partiyalarımızın da fəaliyyətini görürsünüz. Partiyaların fəaliyyətsizliyini görürəm. Bu, bir çətin sualdır. Ölkə siyasəti ilə maraqlamışdınız? Maraqlanıram. Yəqin partiyalarımızın gördüyü işlərdən də xəbəriniz var? Var. Hansı sizi qane edir? Baxın, mən partiya görmürəm ki, hansı partiya var ki, bir dənə vahid partiya var və Yeni Azərbaycan partiyası, ondan sonra bir partiya yoxdur ki. Yeni Azərbaycan Partiyasının gördüyü işləri bəyənirsiniz? Abadlıq işlərin hamısını bəyənirəm. Abadlıq işləri şəfaldı, onların hamısını bəyənirəm. Yəni, digər sahələrdə gördüyü işlər sizin eləyir? Harada? Digər sahələrdə, abadlıqdan başqa. Yəni, bu yaşlılaşdırmadan falan başqa gördüyü işlər. Qanı eləyir. Qanı eləyir. Mən Naxçıvandan gəlmişəm. Orada siz yaxşı edirsiniz. Oradan sual versin, cavab verin. Yapın. Gördüyü işlərlə tanışsınız, yapın. Bəli, bəzi proyektlər izləyirəm. Daha çox hansı sahələrdə gördüyü işləri bəyənirsiniz? Həm söz uzatdığım daha çox bəyənirəm. Söz uzatdığım? Bəli. Mən Fəhlə Partiyası. Fəhlə Partiyası. Kim mənə yaxşı baxır o? Kim baxım mənə yaxşı baxır? Mən heç kəs, elə özü baxmam. Nə lazımdır xanım? Bizə lazımdır ki, yaxşı dolanışıq. Ölkəmiz əmin amanlıq olsun. Ölkəm hal-hazır ki, vəziyyətindən razısınız. Dolana bilirsiniz? Yox, xeyr. Mümkün deyil. Çünki mümkünat yoxdur. Elə vəziyyətdir ki, siz bizdən də gözəl bilirsiniz, amma sual da verirsiniz, cavab verməliyik, neyini yapabilir ki? Olsun sizdən, bütün vətənimizə, xalqımıza xeyirli olsun. Hər kəs siyasətdə Allaha xatir bir iş görürsə, Allah onun mükafatını dünya və ahirətdə versin inşallah. Ölkə siyasətini izləyirsiniz? Yox, bir o qədər maraqlanmıram ölkə siyasətindən. Partiyalarınızı tanıyırsınız, siyasi partiyalarınızı? Bəzən də hərdən belə baxıram da belə. Hansını gördüyü işlərdən, fəaliyyətindən razısınız? Amma baxırıq da indi, tam deyə bilmərəm. Çox da danışmaq istəmirəm. Allah var eləsin sizləri. Sağ olun. Heç bir fəaliyyəti, heç bir partiyanı dəstəkləmirəm. Mən özüm 89-cu ildən Azərbaycan Yaşıllar Hərəkatının üzvü olmuşum. Yeni Azərbaycan Partiyasını. Yaşa! Gördüyü işlərdən razısınız. Razıyıq. Xalqımızdan da razıyıq. Rəhbərlərimizdən də razıyıq. Çox sağ olsunlar. Azad, yaxşı dolanırıq.
yaxşı, dinç, kriminal şeylər yoxdur, hər şey azaddır, özümüzü şöhrət çıxırıq. Mənim oğlum sonra burada iş adamıydı. 28 yaşında oğlumu qətilə yetirdilər. Hara müraciət elədim, nə qədər verdim prezidentimizə məlumat çatdırmadılar. Oğlumun olufqalarını, torpağını, bankini, maşınlarını, hamısını yığışdırdılar məmurlar. Yığışdırdılar. 5 prokuraturda, 5 rayonda prokuratura baxdı. Respublika prokurorundan başladın, şəhər prokurorundan qutardın, Sabunçu, Nərmanov, axırıncı Suraxanı. Dəyişdə, 5 yerdə onları o torpağımı zənit edənləri, oğlumu torpağını zəbt edənlərin, malını, mülkünü zəbt edənlərin, bir dəfə çağırıb üzləşdirmədilər ki, niyə bunu götürmüşsən, niyə belə eləmişsən, səbəb nədir? Elə dedilər, get çağırarıq. Başlığı da mən yazdım, get çağırarıq. Belə də məqalə də yazdım, yenə əmələ gəlmədi, yenə çağırmadılar, belə gəlmədi. 30 il işlədiyindən sonra mənə cəmi 200 manat pensiya verirlər. Bu altıda, bu axırda da 33% artırdılar, belə də 6 manat. 206 manat. Yeni Azərbaycan partiyası. Gördüyü işlərdən razısınız? Bəli, bəli. Nədən razısınız? Bütün gördüyü işlərdən. Daha çox hansı sahədə? Vallahi belə, hop. Aylık gəlirimiz nə qədər? Aylık gəlirim. Nə bilim var bir 2000, 3000. 2000, 3000. Nə işlə məşğulsunuz? Biznes. Öz partiyamızdan Yeni Azərbaycan partiyası. Gördüyü işlərdən razısınız? Başqalarının gördüyü bir iş olmadığına görə hə. Daha çox hansı sahədə? Yeniliklə bağlıdır. Məsələn, oturduğumuz parkdır. Hərəkət elədiyimiz yoldur. Marşrutlardır. Yəni bu qədər görə. Başqa partiyalar haqqında nə kimi məlumatlar? Yoxdur qardaş, yəni elə bir məlumatım yoxdur. Yəni digər partiyaların fəaliyyətindən məlumatsızsınız? Məlumatım yoxdur. Ölkə siyasətiniz deyirsiniz? Elə yox. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.